Ölkəni tərk eləyim, çıxım gedim mi? Vətəndaşlıqdan çıxım, nəyim varsa onu çıxıb götürüm gedim Rusiyaya və yaxud Gürcüstana. Kanalımıza müraciət edən sahibkar Asif Şirinov qeyd edir ki, Salih Məmmədov onu işdən çıxardıqdan sonra öz qohumlarını işə götürməyə başlayıb. Əlavə edir ki, yol çəkməkdən anlayışı olmayan şəxslər hazırda onun yanında fəaliyyət göstərirlər. Salih Məmmədovun hava hakim belə nazı ilə oynayasınız siz, canab prezident. Bu tihdiyi yolların hamısı da batıb gedir. Mənim kimi mütəxəssisi vırdı işdən çıxartdı. Bax, çıxartdı, təzdən öz qohumunu, qohum əqrəbəsini gətdi o işə qoydu. Halbuki onların heç yol nə olan şeydi, başı çıxmır. Video çəkəni, nə bilim, restoranda işləyəni, nə bilim, zapcas dükanında işləyəni gətirib qoyub yolun başına. Hava hakim bu belə olacaq. Niyə buna bir reaksiya vermirsiniz? Bu 2015-in başlanğıcından bugünə kimi bu məni alladır hər gün. Hər gün alladı, getdi, işimi əlimdən aldı. Bizi nə günə qoydu? Gəl mən çəkdiyim yolların hamısını göstərim. Neçə ildi, bir dənəsinə bir şey olmayıb. Aman, hər dönə bax, haranı çəkibsə o uçur, haranı çəkibsə batır. Ala külə, bula külə, hamısını. Bilsən bu nədəndir? Arada pul var, rüşvət var. Ona görə bu gündədir. Sahibkar haqsızlıqla işdən çıxarıldığını bildirir. O, ölkə başçısı İlham Əliyevdən məsələni nəzarətə götürməsini xahiş edir. Hava hakim mən indi gözləyəcəm. Niyə bir cavab vermirsiniz? Yəni, mən vətəndaş deyiləmmi? Mən bu ölkə darda olub, canımı qoymuşam, maşınlarımı qoymuşam. İndi gen gün dünyadır. Salih, Ferrari olaraq qoyub qaçdı, Ferrari olaraq o belə... Bu ölkəni basıb yeyə bilir. Biz elə ölməliyim arada. Mənim səsimə, mənim suallarıma cavab ver, cənab prezident. Mən də bu ölkənin vətəndaşıyam. Da bəsdir, bitdim. Yəni, ölkəni tərk eləyim, çıxım gedim mi? Vətəndaşlıqdan çıxım, nəyim varsa onu götürüm gedim Rusiyaya və yaxud Gürcüstana. Harasa bir yerə gedim mi? Bir emailinə bax. Məktub yazmışam sizə. Onlara bir bax. Bu qulduru çıxardım, bu oğrudur, bu quldurdur. Bu ancaq özünə işləyir, villalarına işləyir. Neçə vaxtı buna dəyməmsiniz? Bax, bu yollar bu gündə olacaqdır.